Hökumət adamlarına inanmamağı ancaq cahillik adlandırmaq olar. Reaksiyaz xəbər verir ki, bunu Milli Məclisin Səhiyyə Komitəsinin üzvü deputat Məlahət İbrahim qızı Toplum TV-yə açıqlamasında deyib. Bu bildirib ki, ictimai nəzarəti gücləndirmək lazımdır. Prezidentin köməkçisi danışır, Səhiyyə Nazirliyi və Təbibin rəhbərliyi danışır, deputatlar danışır, insanlar bizə inanmır və bu da mənə elə gəlir ki, cahillikdən irəli gəlir. Rəsmi hökumət adamlarına inanmamağı ancaq 21-ci əsrin cahilləri adlandırmaq olar. Bu lənət şeytana. Bu bağça müdürəsinə bax da. Bu adamın bağça biznesi var. Səni yapdan qovdular, səni parlamentdən də qovmaq lazımdır. Mən üzr istəyirəm, mənim anam yaşındasınız, sən deyə müraciət elədim, üzr istəyirəm. Emosiyalarımı cilovlaya bilmədim. Siz kimsiz xalqa cahil deyirsiniz? İnanmır da xalq sənə. At mandatını çıx get də. Yapdan qovdular da səni. Qovulduz da yapdan. Yapın Nəsimi rayon sədirliyindən sizi qovdular. Parlamentdən də qovulmalısınız. Utanmır, xalqın mandatını gəzdirir, xalqa cahil deyir. Bu nə yanaşmadı? Get bağçanı işlət də. Kimlərlə bağça biznesin var, mən bilirəm də onu. Get işlət də bağçanı. Gələ deputat olasan, gələ bu xalqı təhqir eləyəsən, üstündəki o nişandan niyə utanmırsan?